Fərdi yaşayış evlərini dövlət reyestrında qeydiyyatdan keçirmək istəyən şəxslər sənədlərini əmlak məsələləri dövlət komitəsinin müvafiq ofislərinə təqdim edə bilərlər. Komitənin mətbuat katibi Qulu Xəlilovun sözlərinə görə, fərdi yaşayış evinin dövlət qeydiyyatına alınması üçün yaşayış məntəqələri təyinatlı torpaqlarda tikilməsi əsasdır. Digər hallarda daşınmaz əmlakın dövlət qeydiyyatına alınması mümkünsüzdür. Qeydiyyat üçün tələb olunan sənədlərə gəlincə, qanunvericiliyə əsasən sənədlər əmlakın tikildiyi tarixdən asılı olaraq dəyişir. Belə ki, 2013-cü ilin yanvarın 1-nə qədər tikilən evlərlə həmin tarixdən sonra inşa edilən tikillər üzrə sənədlər fərqlidir. 2013-cü ilin yanvarın 1-dən sonra tikilən evlərə münasibətdə isə yenə də torpağına əgər mülkiyyətə təsdiq edən sənəd varsa, yəni çıxarış və yaxud şəhadətnamə varsa torpağa və torpağın təyinatı fərdi yaşayış evinin tikintisi üçün nəzərə tutulubsa, belə olan halda evin layihə sənədləri tələb olunur və bu layihə sənədləri təsdiqsiz də ola bilər. Sadəcə lisenziyası olan memarlıq şirkəti tərəfindən layihə sənədləri hazırlanmalıdır və digər tərəfdən də müvafiq icra hakimiyyətinə məlumatlandırma bildirişini təsdiq edən sənədlərin olur.